Salam dostlar, gördüğünüz kimi axır ki qaqaşımız gəldi, Özbəkistan'da çıxdı. Nəyə görə Özbəkistan'a gəldim dostlar? Çoxdan iki kanalda video yapıydı, səbəbi də o idi dostlar. Axır dəfə mən Qubaya gedəndə fikirləşirdim ki, maraqlı bir video çəkəm. Yəni mən də dostlar, Özbəkistan videosu nəyə görə ağlıma gəldi? Axırıncı dəfə Quba videosu çəkmişdim dostlar, iyi butonundan da onu izləyə bilərsiniz. Qubaya gedəndə dostlar, marketə girdim, Özbəkçoraya aldım, üstü küncüddü. Nəyə görə Özbəkistan'a gəldim? Özbək sözü ağlımda qaldı. Dedim ki, Özbəkistan'a gedib video çəkəcəm də. Axır ki, gəldim dostlar, Özbəkistan'a da çıxdım. Dostlar, təyyarədə 3 saat yarımı çıxmışam. Quranı and olsun, hələ də ayaqlarımın ağrısı üstümdədir də. Hə, belə dostlar, yəni maraqlı yerlərini çəkib görsədəcəm. Mənə bir şey maraqlıdır dostlar. Görəsən, nədir onun adı? Özbəkistan'da qaqa var. Bir dənə komment yazın, görməli, Özbəkistan'da qaqa var, yoxsa yoxdur. Mənim fikrimcə var, nəyə görə var? Çünki Türkiyə kimi yerdə mən Azərbaycanlı tapdım. İndi söhbət yox, yazacaqla Türkiyədə onsuz da Azərbaycanlı var. Söhbət yox, mən də bilirəm var. Amma kürtlərin içində mən Azərbaycanlı tapdım. Məsələn, Beşiktaş bölgəsində ancaq kürtlər yaşır da, türklər yoxdur da, türklər azdır. Amma mən orada Azərbaycanlı tapdım. İndi mənə də elə gəlir ki, Özbəkistanda dostlar, yəqin ki, şey taparam da elə qaqa. Və bir də mənə çox maraq, görən Özbəkistanda qaqalar var, qaqa. Məncə taparam dostlar, yəni nəsə dostlar, video çox uzadım ya, gedək videoya, maraqlı yerlər çəkib göstərəcəm. Girişi Özbəkistanın girişində verdim, şəhərciyində verdim. İnşallah indi şəhər tərəfə gedirik, görək başımıza nələ gəlir. Dostlar, dil də bilmirəm, daha doğrusu Özbəkistan azı bilirəm, Rusca bilirəm də. Yəni, Rusca anlaşmağa, yəni münasibət qurmağa çalışacaq, Özbəklərin çoxu Rusca bilir. Belə dostlar, videonu bəyənin, kanala abunə olmağı unutmayın, növbəti videolarda görüşənə dək getdik videoya. Kanatına, deməli dostlar, burada da kanata minəcəyik, görə elə buranın kanatı necədir? Dostlar, buranın kanatı şey yoxşur, stəkan yoxşur, uzun fason olur, belə minirsən içmək. Dostlar, Naxçıvan oxşadı, buranın. Oraları da çək. Hə, dostlar, Novruz bayramı burada da var. Dostlar, gördünüz ki, burada makro supermarketimiz var. Supermarket çək. Belə dostlar, ya bu nədir? Burada da meyvə tərəvə satırlar deyəsən. Gedəcə qabamıza nələr. Burada da qaqaş var, qaq yox ki desəm, bir də qardaşı çək. Kardeşimin adı Pirzo. Şabanın bir sözü var, Pirzo adı. Ne çorbası? Ben Pirzola isterim. Ha, dostlar. Bir tane bu gelen kanat içer. Dostlar, istekan okşamı. İstekan okşamı. Bir tane bak. Özde burada bir sen necədi dostlar minmek kanata. Belə bir kanat gəlir. Təpi ilə burada da var, min getdi neyə daha mən gözləmirəm sənə. Belədir də. Gedəyik, gedəyik. Dostlar, gördüyünüz kimi baxın, kanata mindik, gedirik.
Stakana oxşuyur, evaq yoxuna nəhlət. Buna var bir dənə. Ay, indi təpiyə kimi çıxacaq da bu. Baba, baba, ora kimi çıxacaq dostlar. Baba, baba, bura kimi. Gedək görə başımıza nə gəlir. Hə, gördünüz kimi dostlar, qaqavuz qalxır kanatına. Ay, əməlli başlı meşəliyə qalxır. Bir dənə sağa çək. Dostlar, şey oxşamır. Naxçıvana. Naxçıvana oxşuyur, qoranan da olsun. Naba, gələnə bax. Üstündə nə yazıb? Özbəkistan. Hə dostlar, amma mən bura gəlmişəm qaqa tapmağa. Qaqa tapmadan geri dönən deyiləm. Qaqa tapmalıyam burada. Çıxaq görək qaqalar var orada. Yəni indi deyəsiniz ki, Özbəkistanda qaqa nə gəzir? Yəni indi belə deyim də dostlar. Mən tapacam. Nəyə tapacam? Marağım deyək ki, hələ Özbəkistanda qaqa var ya yox. Tapacağıq inşallah. Belə dostlar, videonu izləyirsiniz, bəyənirsiniz, like edirsiniz, kanalıma da abunə olmağı unutmursunuz. Bomba videolar gələcək. Getdiyi video. Sözünü geçireme dün karına Güleyin o malına katıla katıla Bir sözünü geçireme dün karına Daha niye veremedin ağzını bayini vermeysin Ula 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 sen bir kalori bile etmeysin Ula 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 bu alem ulayı terkeysin Ne oldu sana ne Böyle ne oldu sana ne oldu böyle Nerede eski taş fırın erkeği Bir anda oldun light erkeği Ne oldu sana ne oldu böyle Ne oldu sana ne oldu böyle Nerede eski taş fırın erkeği Bir anda oldun light erkeği Dostlar gəldik buradan Lunapark da tapdıq. Lunapark. Posta minmirik də qaqaş. Naxçıvanlıyıq ayıq. Getdiyə gedək görə gəlməli yerinə bax. Mənə elə gəlir ki dostlar bura bir dəniz üçün bir yerdir. Gedək görə babamıza nə çıxır. Daha niyə verəmədin ağzını payini verməksin. Deyəsən dəniz oxşuyur. Gedək görə babamıza nə çıxır. Dostlar. Azər qaqa səni tapmışam, yaxınlaş. Yaxınlaş. Azər qaqa səni tapmışam. Şikişki baba, hatırlıyor musun? Hatırlıyor musun kardeşim benim? Azər ətəşən qaqa. Azər qaqanı tapdıq. İndi bir də bizə də lazımdır qaqa tapmaq da burada. Görə qaqa var. Yerə də qaqa tapmışam. A, tuş manısı tapdım. Nə oldu sana, nə oldu böyle? Telefona diyeyim abi. Müziğe bak. Ya dur, destek bu. Ha dostlar. Dostlar, buranın zibil qabısı biraz fərqlidir, daşdan, zarafat eləmə, daşda elə bilərsiniz zibil qabıdır. Hə, dostlar, belə, hələ ki gəzirik də qabamıza zəhərləri çıxırıq. Hələ ki qəşək elə, gözəl yerlər çıxırıq. Getdi, qaqaş, buraları dağıdacaq, Azərbaycanlıyıq, Naxçıvanlıyıq, qaqaş. Bu nə dolu? Haradan baxsam buradan bir aşağısı 500-600 metr var da. Gedə gör qabağımıza nələr çıxır. Getdi qardaş.
Dostlar, mən sizə nə dedim? Dedim gələcəm burada qaqa tapacağam. Deyik qaqalı. Mən sizə dedim qaqa tapacağamsa, dedimsə tapacağam, buna bax. Ha dostlar, deməli gəlmişik bir dənə heykəlin yanına, deyirlər ki ana heykəldir, prostu bilinmir də kimin annesidir. Tapacaq görə dostlar, kimin annesidir? Kimin annesidir? Dostlar, bilmədim heç kimin annesidir, bir dənə komentdə yazmış kimin annesidir. Cici şeylər yazmıyor, ne komentdə? Sonuçta anne deyirlər, deyirəm ki kimin annesidir, yani tapmaq istəyirəm. Gördünüz dostlar, gəldim, mən sizə nə dedim, dedim qaqa tapacağım. Yani dostlar, qaqa harada olursa olsun bak. Yani mən inanmadım Özbəkistanda qaqa tapam, ama qaqa tapdım da qaqa. Bu da anne. Kimin annesi bilinmiyor, koymuşlar buraya. Buradan da merdiven var, çin seddi gibi, çin seddi gibi gidiyordu. Haa dostlar, gördüğünüz için bomba bir video oldu. Özbekistan'ın gəzilməli yerlerini çektim, size göstərdim. Özbekistan'a en çok yeni getmedim dostlar. Taşkentdi, Səmərqənddi, Buxaradı. Onlar bir şeydi, taksilerini tapamadık. Akşam vaxtı işliyor taksiler. Prostu akşam vaxtı gedəndə dostlar, gecə vaxtı için çekmek olmur. İndi hələ burada şeydi, saat neçədə burada deyam? Saat deməli, saat 7'dir dostlar. 7. Biraz da geç kalsam, karanlık düşecek, video çekemeyeceğim. O yüzden gündüz vaxtı geldim, bazı yerler çekeceğim, görsedim size. Özbekistan böyle yerdi. Kent kimi yerdi, şehri de var, evler de var, ağacı da var, kafeli de var, suyu da var, havası ama qaqa da var. Yani esas odur qaqa. Yani ben inanmırdım Özbekistan'da qaqa tapacağım, ama tapdım. Ha dostlar, böyle. Nefes yani dağın başına da çıkabilirim. Komentde yazsa dağın başına da çekip video çekebilirim. Bulutların üstünde de çekebilirim. Ne bileyim uzayda da çekebilirim. Yani isteseniz yazabilirsiniz. Böyle dostlar, video bundan ibaret idi. Beni izlediğiniz için teşekkür ederim. Videomu beğenmeyi, kanala abone olmayı unutmayın. Növbəti videolarda görüşene dek. Sağ olun. Geçin özümü.